Dostlar, bax, Lider TV budur. Lider TV'nin fəaliyyəti bundan ibarətdir. Aşıq Namik budur. Bax, görürsünüz, 7 yaşında beləsi vardan gələn bir uşaq. Hələ bu bilmir ki, efir nədir, bu bilmir ki, buna bir dəqiqə milyonlar baxır. Amma biz bugünkü gündə bunu dünya tanıttıq. Bax, bu, danış görək. Namik müəllim, icazə verərsiniz, bir soru deyim. Buyur, əzim, buyur, təbii ki. Mən buradan indi əziz müəllimim Dilara müəlliməyə və mənim Xırmandalı məktəbindəki Elvi müəllimə, Akif müəllimə, Xırmandalı məktəbindəki olan bütün müəllimlərə buradan təşəkkürümü göndərirəm. Allah can sağlığı versin. Oxuduğun mahnı kimindir, musiqisi kimdir bilsən? Musiqisi Müslüm Ağamayevin, sözləri də Nəbi Xəzrinin. Sağ ol, maşallah. Maşallah. Və görürsünüz, belə bir gənclərlə, belə bir yetilərlə, yeni yetmə balalarla fəxr etməyə dəyər. Yaxşı gələcəyi var bunun. Bunun ilk addımları Lider TV-də oldu. Ona görə lider yaşasın. Lider yaşamalıdır ki, belə bir gəncləri də efirlərə çıxartmalıdır. Yaşasın Lider TV, lider ailəsi. Evet. Təbii ki, rəhbərimiz Ədalət Əliyev cənablar başda olmaqla bütün əməkdaşlar var olun. Buyur. Mən söz tapa bilmirəm bu balaca balamızı. Alqışlamaq lazımdır. Bəli, ancaq alqışlamaq lazımdır. Uğurlar arzulayıram. Uğurlar. Səs göndərsinlər bu gözəl balamıza. Bütün Azərbaycandan səs istəyirəm. Gözəl başı mənim nə deyir? Sadıq mənim nə deyir? Balamıza. Oğul, nəvə deyim sənə, nəticə deyim sənə, hamısı yaraşır sənə. Cahat, sənə bütün
dünya Azərbaycanlı, kim ki efir qarşısındadır, kim ki lider televiziyanın tamaşaçısıdır, hamı qulaq asır, hamı baxır. Ancaq sən çıxış eləməmişdən qabaq, mən yaxın bir dostum, qardaşım var, bir ağsaqqaldır, gözəl bir insandır, Nazim Həsənov cənabları. Böyük bir zavodun, böyük bir müəssisənin direktorudur. Dedim ki, Nazım müəllim, imkan olsa bu uşağı qulaq asın. Qulaq asıb, indi mesaj yazıb ki, deyir, o uşaq elə bir mənim nəvəmdir. Deyinən ki, Nazım əmin sənə həmişə dəstək olacaq. Nazım əmin sənə həmişə yanındadır, arxandadır. Çünki, dedi, o belə mahnıları çox sevir. Belə mahnıları çox sevir. Bəsər, dedi, bunlar bizim... Müslüm Ağamayev kimi bir dünya şöhrətli bir sənətkar. Nazım əmin, çox sağ ol, de görüm. Nazım əmin, çox sağ ol. Dil açılıb bunu, siz kesin o danışmadan. Sıhhat, maşallah. Göz nəzərdən uzaq olasan. Elə Cavanşir müəllim demişkən, nəvəmiz. Cavanşir müəllim, o dostu Nazım da sağ olsun, Nazım başda olmağına. Mən də Azərbaycan xalqından xahiş edirəm ki, belə balıya, belə cavada səs verək Cavidən. Bala, səni də çox istəyirik. Sən də gələcəyin belə böyük fəxri adalasan, xalq qarşısı olasan, əməkdar açı sonra xalq qarşısı və bizim başımızı uca eləyəsən dünyada, qoy ermənilərin gözü kör olsun, kör olsun, kör olsun. Qarabağ nədir? Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır, bəli. Bəli, Qarabağ Azərbaycandır.